Bakıda Həsən Güclülük lək məktəbin damını uçurub. Hadisə Suraxana rayonunda qeydə alınıb. Belə ki, Güclülük 278 saylı tam orta məktəbin damının bir hissəsini uçuraraq yerə atıb. Bakı şəhəri üzrə Təhsil İdarəsinə verilən məlumata görə, müvafiq mütəxəssislər məktəbdə olub. Vəziyyətlə bağlı ilkin təhlükəsizlik tədbirləri görülüb. Hadisə zamanı xəsarət alan olmayıb. İlkin araşdırmalardan sonra müvafiq rəy veriləcək. İlkin təhjecəsiz tədbirlərin təmin olunması ilə yanaşı, hava şəraiti imkan verən kimi dam örtüyünün bərpa işlərinə başlanacaq. Eyni zamanda, səng güclü külək nəticəsində 319 nömrəli tam orta məktəbin dam örtüyünün bir hissəsi də uçub. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə, digər bir neçə məktəbin həyətində isə ağacların aşması Xüsusi konstruksiyaların zədələnməsi halları müşahidə olunub. Müvafiq təhlükəsizlik tədbirlərinin təmin edilməsi ilə bağlı xəbərdarlıq olunub. Hava şəraiti imkan verən kimi küləyin törətdiyi fəsatların aradan qaldırılması təmin ediləcək.